Rekord. Nəsə sual. Sual verdim, mən bir zəhmət olmuş yuxarı çıxın. Aha. Dedim burada əgər bu şey göndərilməzsə, date start göndərilməzsə, burada or yazıb this.date yazılsa o tarixi qəbul edəcək. Olma. This nokta date nədir? Ha, Bu bu hal-hazırki tarixi bəli vaxtı. bəli qəbul eləyəcək. Hətta biz belə eləyə bilərik. Gəlin belə eləyək. Bunu vəbşə optional qoyaq. Optional qoyaq. Problem yoxdur. Və nə deyək? Deyək ki, əgər DS göndərilməyibsə, this nokta null götür. This nokta null. Bu niyə qoy? This nokta null nədir? İndi gəlin onu yazaq. Nə edirik? Daxili istifadə üçündür bu. Yəni eyni zamanda bunun varisləri də bundan istifadə eləyə bilər deyə mən nə edirəm? Private protected. Null özünüz təyin elədiniz də Bəli, yəqin ki, indi indi yazıram. yazacaqsınız Bəli, təkcə. bəli. Null add. Mən burada zaman funksiyaları yazmaq olar. Məsələn, İl new onu eləyəcəyim. date filan belə bir şey Bəli, yazmaq olar orada indi onu birbaşa. eləyəcək hal-hazırda. Ne edirik? Yəni birbaşa eləmək olmur əməlim. Olur. Birbaşa burada birləşdirməliyik yaxı gün, ay, il formasında. Onda burada uzun olacaq axı yazacağımız. Ona görə mən Hə, düz. aşağıda yazacağım onu. Başa düşdünüz? Anladım. Aha. Ona görə ne edirəm? Gəldim, ne edədim? Burada belə bir şey edirəm. Return. Return içərisində dedim. New. Date. Nokta get Oh, nə yeah. date sonra bunu Month. bekleyebiliriz. Month. Yani o get date özün böyle metod kimi iki tane şey yoktu yumru. Mötərizəsi. Necə? Get date'in iki tane mötərizəsi yoktu yanında Var. metod kimi. Ne yazmışım? New date'in. New date yazmasam da var. Bu arada burada eğer heç bir parametre yazmayanda da, yani eğer ben heç bir argument göndermezsem, yani buna heç bir argument göndermirəm de, düzdür. Ona göre bu formu Ha. diyebilirim. Aydın da. Tamam. Aşağı üçtür mü? Peki. Evet. İndi belə eləyək. Gəlin ilk olarak belə bir şey yazaq. Bunu void tipinde eləyək. Void bunu loga verə. Log ilk olaraq bu formada düzəldəyim. Sonra şey eləyərik. Tamam. Bunu da Allah buradan komentə elə ki, bir dənə bir şey düzəldək. Mən əslində göstərə-göstərə eləmək istəyirəm. Ona görə belə elədim. Yoxsa heç bir problemi yoxdur bunu. Deməli bunu belə eləyirəm. Bu yazdım DS. DS-i də alıram komentə. Hətta benim bu formada. DS-i aldım komentə ki error verməsin. İndi bir dənə belə eləyək. Keçə bu aşağıya. Bunu protected elədim. Bunu elədim public. Okay. Now adlı funksiya var. Və bura nə yazıram? i.now. i.now. Okey. Ne nədir? Hal-hazırda konsola 17 yaz. 27 yazsın çıxartdı. Fikir verirsiniz? Hatta bunu belirleyelim. Bunu bağlayalım. 27'ni çıxartdı. Düzdür mü? 27'si de bu. Evet. Səhv edememişim. Bəli, 27'si de. Evet. Sonra keçirik ne nəyini? Burada, bu arada haradaydı? Bu arada bunun now deyilən bir de metodu da olmalıdır ama okey, yoxdur. Tamam. Adətən qoyurlar, ona görə yoxlamaq istədim. Deməli bu belə. Sonra nə edirik? Nöqtə ilə birləşdirdik də, düzdür? Nöqtə ilə birləşdirdik. Ona görə birləşdirdik burada. Yazdıq yenə new date. Okay. New date nöqtə get Get mouse. ben get mal ben de date get month. Okey. Sonra bir tane de nokta koyuruz. Sonra yine yazdırır aynı kaydıyla. Bu arada bunları belirledi. New date ve nokta get full year. Okey.
Baxın nədir? 25. Bu arada burada boşluq var, onda düzəldə. Deməli 27.05 5-ci aydır həqiqətən, yoxsa? Orada üstüne gəl bir yazacaq da Ha, deyəsən. minus Orada bir sıfırdan yazmalı. başlayacaq. Yani, doğrudur, doğrudur. No sıfır. Yapmam. Plus bir. Hı. Okey. Neynədi? 6-cı ay oldu. Tamam. Okey. Bu formada deməli bir dənə bir stringimizi düzəltdik. Fikir verirsiniz mi? Okey. İndi bunun tipini Evet. deyirik. Gəlirik ilk olaraq yuxarıda bu parametri açırıq. Onu mən onun için yazdım ki, belə deyim də görək nə düzəltdiyimizi görək. Okey. Sonra Evet. buradan ötürəcəyim parametri aktivləşdirirəm. Və deyirəm ki, bu parametr nədir? Optional parametrdir. İstəsən verirəm, istəsən vermərəm. Aydındır mı? Və bunu da aktivləşdirirəm. Deyirəm ki, əgər varsa bunu götür. Okey. Yoxdursa bunu götür. No götür. Bizdə daxil cari anı götür. Bu da deyir ki, problem var. Nədir o problem görək ki? Deyir ki, string tipli dataya sən void tipli data mənimsətməyə çalışmırsan. Ona görə bura string yazıram. Burada nə edirəm? Return yazıram. Return. Return yazıram. Gedim. Deməli, okey. Bu formada. Bunu da belə eləyək. Hətta silə bilərik bu dırnaqları. Tamam. Nə oldu? Avtomatik olaraq işlədi və date. İndi gəlirik get info-ya. Nə deyirik? Start date. Düzdür mü? Start date. Böyle yani bunu dəyişək. Start. Dəyişməyə ehtiyac yoxdur bir dəqiqə. Date start qoyaq. Bura gəldik nə deyirik? Date alt xətt start. Tamam. İşlədi mi? İşlədi. Start date de bu. Cari anı götürdü. Tamam mı? Biz nəyi göstərmək istəyirdik? İndi deməli dedik ki nədir bu? Buradan bu optional parametr gəlir. Düzdür mü? Optional parametr gələndə nə baş verəcək? İndi mən bunu public private olaraq təyin etmədi məsələsi dedik ki, hansı ki mən istəyirəm ki, bunu niyə göstərdik? Sabaha, məsəl üçün, mən indi bura yazıram sabaha. Tutaq ki, vergül qoyuram. Vergül qoyuram. Belə bir şey deyirəm ki, 13 yox. Start date-i 11-i 2-ci aya qoyuram. 11 02 1996. Okey. Və təsəvvür edin, bu adam dünyaya gəlməmişdən qabaq işe girib. Doğrudur mu bu? Yanlışdır da, Yok. düzdür mü? Doğrudur. Evet. Okey. Gelmedim. İndi bunu düzəltməyimiz lazımdır. Bu bayaqları izah elədiyi nə idi? Encapsulation. Encapsulation bizə icazə verir ki, biz hər hansı bir parametrlərimizi təyin edərkən onların qiymətlərini, tutaq ki, mən burada indi hal-hazırda fərz eləyək ki, daxil etməmişəm heç. Buranı pas keçirəm hələ ki. Daxil etməmişəm. Alıb cari anı. İndi mən bunu dəyişmək istəyirəm. Dəyişmək üçün nə edirəm? Bir dənə public class yazıram. Düzdür mü? Gəlirəm bura. Public. Public. Set. Nə? Start set date start. Düzdür. Və bu Bəli. parametre alır, string olur. Deməli SD alır, stringdir. Və neyir? Geriyə void tipində data qaytarır və neyir? This nöqtə string this nöqtə date start bərabərdir SD-yə. Ya DS'ye, yani DS diyerek buradan da bunu DS diyerek. DS baş harfleri de. İndi bu bugün daxil olur. Düzdür, görürsüz oturmamışım. Sonradan fikirləşirəm ki, bunu da bu arada bağlayaq. Oy, burada. Bunu yalnız daxildə istifadə edəcəyimə görə i.now yazmışam. i.now'nun tipini değişmeliyim burada. Protected. Düzdür mü? Çünki yalnız bunun içərisinə əl çatan olmalıdır. Bunu yönləndirəm. Bunu da konsol alalım. İndi belə bir şey deyirlər. Gəlib bunun start date-ini dəyişmək istəyirəm. Okey.
Start değiştiğini değiştirmek isteyende ne baş verir? İlk olarak bundan iki tane kopya alayım. Bunların ikisinin arasında yazım ki. Demeli burada bir tane log Fergi görebilir. Tamam. yani fergi görebilir. Doğru. Tırnak içerisinde xət koyduk. Tamam. Ne oldu? Bu formada. Gözsüz buradadır. Biraz da böyle yer. Gördüm. Olsun. Hemen neyimden başlayalım. Tamam. İndi neyini? Keçirik bu hissiyat yukarıda. Bunu verdikten sonra ekrana gelirim, şeyi açıram. Belə deyim de. I Evet. nokta set Evet. date start açıram. Ve içerisine gönderirim neyi? Doğulmamıştan qabaq 11. ayın düzdü mü? No Evet. 2 1996 gönderirim. Düzdü. Belli olan halda otomatik olarak görürsünüz. Doğulub 12'si. İkinci ayda da bunu iniyip 1996. 1996. ilde de işe girip. Doğrudur mu? Yani onda bunun karşısını almak için biz set date startta söz Tabii ki. düzəldəcəyik, değil mi? Yani tabii ki. Ona göre ne iniyip? Geldi ilk olarak. Turner istifadə edə bilər. Bizim? Turner istifadə edə, yoxsa necə? Turner istifadə eləyə bilərik və yaxud hər hansı bir şey. Bunu necə eləyərsiniz? Tamam, belə bir fərziyyəyə problemlə qarşılaşıbsınız. Necə eləyərsiniz Deyəcəm ki, əgər məsələn bunun daxil etdiyi nədir bu dəqiqə? DS-dir, değil mi? bunu? Aha. DS kiçikdirsə və ya bərabərdirsə bu If data DS if kiçikdir, bərabərdirsə bərabərdirsə neyə? o yeri doğum tarixi nədir orada? Date-dir Nokta date. yazmışdı. Üç Düzdür. nöqtə Bunu mu deyirsin? date-dir. Aha. Ha, kiçikdirsə neynəsin? Qəbul eləməsin. Ya bizə birbaşa versin hansı tarixə, hal-hazırki zamanı. Yəni oradan başlasın da. No-u çalışsın. Tak ki belə eləyə və el salda da el salda da neynəsi? Ha belə eləyə. Birbaşa onu yazsın. Aha. D-si qəbul eləsin. Okey. Neynəri? Tutaq ki onda el saldı. Bu nə vaxt mənimsədir onda? Belə eləyirik də. Böyük bərabər olanda mənimsədir də. Düzdür. Böyük olanda mənimsədir də. Düzdür. Aha. Evet. Doğru mu? Əslində böyük bərabər Aha. olanda. Çünki doğulan kimi də işe götürə bilər. İndi belə deyə də fərz eləyək belə bir situasiya var. İndi təbii ki 18 yaş falan məsələlər var amma fərz eləyək ki doğulan kimi də işe götürə bilirik. Reklama çəkiləcək. Uşaq aparır adına VNR. Veya deyə bilərik DS üstə gəl 18 böyük İndi tamam. bərabərdir. Yoxlayaq. Yəni yoxlayaq. İlk olaraq nə yazırdı bura? Bunu yapışdırırdıq. Yox. Anı, budur da düzdür. Bunu keçirtməliyik onda bura. Düzdür mü? Doğrudur. Və bu da nə deyirik? DS böyük bərabərdirsin. Düzdür. Bundan. İndi mən sizə bir tane sual verim. Gəlin dəyişdirək. DS böyük bərabərdirsin. El salda da el salda. Loga desin ki, loga desin ki değil. Xətalı belə deyim də. Error. Error desin. Tamam. Bax, error çıxır mı? Xe. Buradadır. Ha, tamam. Baxaq indi bura. Deməli, ne nədir? DS təyin etdik. Haradadır? Ha, burada. İndi kiçik bir şey qoyaq. Deməli, 1996 qoymuşduq da. Doğrudur mu? Düzdür. İndi Evet. 97. ildə işe girməyə çalışır. Belə olanda da error verir. Fikir verirsiniz. Yəni 96'da da error verir. 97'de de error verir. Həmişə error verir aslında bu var. Windows hər hansı ki zamana qədər zaten error verəcək. Xeyr. Aslında məsələ nədir? Verən deyil. Bunu bir dənə loga yazdırıram. Baxın yazdığımız şərti loga yazdırıq. Görək nə qaytarır. Baxın, həmişə false qaytarır. Səbəb bilirsiniz nədir? Stringləri, hər ikisi bunlar stringdir, düzdür. Stringləri biz bu formada biz müqayisə eləyə bilmirik yaxın. Salam böyükdür, yoxsa hello? Last name müqayisə edə bilərsiniz. Məsələ odur. Ona görə biz ne eləməliyik? İlk olaraq, elə onu ora gəlirdim də. İlk olaraq biz ne eləməliyik? Gəlməliyik burada bir dənə yaxın. Rəqəmət nömrəyə Nömrəyə çevirmək çevirək. Bu tipini zamana çevirə bilərik. Baxın belə bir şey yazıram. Mötərizədə new
Date. Date. Və bunu yazdıq bura. Və virgula qoyaq. Bura bir dənə virgula qoyaq. Hələ ki, bu formada eləyək. New date. Ki, oldu. Aha, mötəriz. Yerdə mənim 97. Tamam. New date. Baxın. 97-ci il 11-ci ayın neçəsi? Biri. Nədir bu? Haradaydı? O Ha, bir, yenə sıra, də o ay sıfırdan başlasın o sıranı yıl. səhv koymuşuz. Əslində 02 yazanda bu 0, sıfırdan başlayır da bildiniz de o. Ona göre. Neyse olsun problem değil. Zaten o birisi de eyni şey verecek. Ona göre şey, birinci bu düzdür. Ve bunun sonuna biz sonuna bir tane fikir vereyim. Sonuna harda da bu. Bura. Nokta get time desek. Get time. Ne inir bize? Demeli 70. yıl. Səhv eləmirik. 70. Bu ildən get time idi. Ha, time start deyildi. Ona bəli, deyirsən. timestamp bəli. 70. ildən bu yana olan nəyi verir? Bizə element, belə deyim də, keçən milli saniyəni verir. Saniyədir, milli saniyələr. Bəli, doğrudur. Eyni şeyi date üçün də eləyirik. Eyni şey bunun için dedi. Baxın. Avtomatik olarak ne oldu? Biz aldık elementimizi. İndi ne inirik? Gətiririk bunu götürürük. Ctrl X. Gətiririk. Atırıq Bunu bura. hər hansı bir dəyişəni mənimsədib orada yazsa da Elə yaxşı bilər ya. olmaz. Elə birbaşa şərtin içinde de yaza bilərəm. Belə de yaza bilərəm. Bu formada. Okey. Dedim ki, əgər bu arada bu form belədirsə də artıq şeye de ihtiyacı yoxdur. Necə deyim? Mötəzi. Terzilere de ihtiyacı yoktu. Gelir iniri. Bu formada şartımızı koyabiliriz. Ki eğer 97. ildirsen benimse tutaq ki 95. ildirsen misal 95. ildirsen error ver. Görürsünüz? Aydın mı? Bu formada bir kontrol mexanizmi yazabiliriz proyektimizde. Bəs Aydın olur. 2025 yazsaq nə olacaq? 2025 yazsa elbette işleyecek. 2025 yoxlayaq. Dəyişdi mi? Ama bugünkü tarixdən keçir axı o. Ha, o şartı koymamışıq axı biz. İstəsək o Ha, şartı o şərt var. lazım. Gələrik bura nə eləyərik? İkinci bir şart əlavə eləyərik ki və yaxud da və ya da ki və nöqtə And, dacarayanın tarixini vurarıq və nə eləyərik? Avtomatik olaraq götürər onu. Yəni end qoyub birləşdirə bilərik. Bu problem deyil. Əsas odur biz anladıq ki, indi bunu uzatmaq istəmirəm məsələn. Yəni Tamam, burada söz. end qoyub eləyə bilərik də. Aydın. Bu adlanır encapsulation. İndi encapsulation haqqında daha geniş danışacağıq. Bu hal-hazırda dediyim encapsulation'ın belə deyim də tam əhatə eləmir. Amma yeri gəlmişkən dedim də. İndi OAP'ı biz sonda bir dənə buraları bitirək. OAP'ın prinsipləri haqqında geniş-geniş danışacağıq. Orada izah eləyəcəm ki encapsulation falan nə? Aydın mı? Public Aydın. private bu qədər. Görək burada başqa nəsə qaldı? Yox. İndi sual var mı? Yoxdur sualım. Sual yoxsa gəlin keçək implement eləməyə. Implement'e. Implement nədir? Hər hansı bir interface vasitəsilə. Interfacelər demişdik nədir? Bir qaydalar Aha, belə bir tip. toplusu qoyur da düzdür. Yəni Bəli. mənim bir dənə klasım var. Klasımın içərisində tutaq ki bir dənə necə deyim? Ki və verilərə Adamım tipləyin var, edirəm. işçim var, işçim. İşçim var. İşçimin mən istəyirəm ki metodlar olsun. Ki, məsəl üçün set item, get item kimi bir ya da ki belə eləyə bilər. Bir dənə neynəmişim? Adam klası təyin etmişik. Adam klasının metodları olmalıdır. Adam qalxmalıdır, gəzməlidir, sola sağa hərəkət eləməlidir, düzdür mü? Okey, yəni belə Bəli. bir qaydalar qoya bilərik. Və yaxud da burada nə üzərində mi? Shape yazıb. Shape'in deyək ki, area'sını, sahəsini hesablayan nə olmalıdır? Bir metod olmalıdır.
Aydın mı? Evet. Interface'ler budur. Mesela için, siz interface'lerle adeta bunun için istifade edirsiniz. Bir de yeni tip yaradan da istifade edirsiniz. Birinci rayda. Yani interface'ler yeni tip. Burada da interface, class'larda da interface'ler bu məqsədə istifade olunur ki, siz belli bir qaydalar verirsiniz ki, bu mənim yaradacağım class bu qaydalara əməl etsin. Aydın mı? Yani tutaq içerisinde 3 tane metodu olacak. Aydın da. Yani bunu belirleyelim. Buranı bağlayalım. Burası çok oldu. Yani iyi gettikçe de mürekkebleşir. Gel belirleyelim. Yeni bir tane TypeScript açalım. TS açalım. Oradan gidelim. Tamam. OOP2 nokta TS. Modman işte son. OP2'ni açmışsın. Anladım. OP için. Tamam. Nişe bırak. Burada sefer emrimize clear koymuştuk en başına. Ha, de burada. İşte temizlesin her yeri. Enisini burada da koyarım. İki ekran temiz tutsun. Ha, başlayalım mı? Demek neyini edelim? Benim bir tane klasım olacak. Interface vasıtasıyla bu klasın belli metodları olacağını ona diyeceğim. Yani kaydalar. Interface çok sadedir. Aslında bir kayda koyuyor. Kaydadan başka hepsine koymuyor. Aydın mı? Yadınızda da interface burada. Bir dakika. Command Ben yadımda da ben. Tip təyin edir deyirəm sizə bunu. Aha, ben diyorum hündür Python. var. Bundan şeyde extent Uzunluklar deyirəm vesaire ben. beyler. Düzdü. Neynisiyim burada? Gelirim ne yazıram? Yazıram ki interface ve ne koyar? Tutak ki adam adının interface olsun. Adam adında interface var ve bu interface'de ben istedim ki tutaq ki her bir adamın informasiyasını mənə getirmek için getInfo adlı bir klas olmalıdır. Daha doğrusu metod olmalıdır. Okey, tamam mı? Yani ben böyle bir şey derim. Derim ki ne olsun bu adamın getInfo adlı metodu mütləq olmalıdır. Bunu adeta komanda alında işleyende veririk biz. Səbəb bilsiniz nədir? Yani mesela sizin seniorunuz var, senior developerlar var, bir deki var, tutaq ki juniorlar, düzdür, və yaxud da middle'lar vs. İndi əsasən juniorlar və bir de əsas məsələ nədir? Tiplərdir də bunlar. Məsəl üçün deyirəm ki, bu klaslar olacaq, bu klasdan törədənlərin hamısının bu funksiyonallığı olacaq. Tutaq ki, siz komanda alında işləyirsiniz, siz bilirsiniz ki, adam klasının, məsəl üçün, getInfo adlı metodu mütləq olmalıdır. Yəni nə olsun mütləq olmalıdır. Məlumatların çıxardan Bəli. Bütün yani ne olursa olsun. Çünkü bu class başka yerde işlediğinde get info'nu çağıracak ve bu da özlüğünde eğer verilmezse error getirmeli. Da düzdü. Doğru da mı? düzdüm. Onu buradan gelin belir ya. O app içine açalım. Ona göre belli bir kayda koyuruq ki adamın mütləq ne olmalıdır? İnterfeys yazıram ve deyirəm ki adamın bir adet metod olacak. Get Adı ne olacak? Get info. Evet, get info mən istesem buna belə deyim də qayda da tətbiq eləyə bilərəm. Deyirəm ki bu bir dənə number qaytaracaq. Yəni geriyə return edilen veya bir number. bir JSON kaytarabilir. Her şey qaytara bilər. O bizim üçün verəcəyimiz belə deyim də qaydadan. Sadədən mürəkkəbə doğru yavaş yavaş gedək gəlin. Okey mi? Baxın, bu tərəfdə heç nə çıxmadı. Çünki nəyə görə? Hələ ki mən TypeScript yazıram. JavaScript-də convert olunası heç nə yoxdur. Okey mi? İndi nə edirəm? Başlasın. Gəlirəm bu interface-dən bir dənə class törədirəm. Yazıram class, adam, adamlar nə ola bilər? Adam nə ola? İşçi. İşçi sözü bir adamdır, düzdür? İşçi yaradıram. Extend adam. Extend yox. Implement edirik. Aydın. Tamam. Neden? Adamla. Adam. Okey. Ve bunu yazdıktan sonra artık ben başlayıp adamın ne, işçimin ne olabilir?
İkisinin olmalıdır adı. Düzdür. Adı olsa bu bizə number qaytaran deyir axı, işləyəcək ona Bismillah. görə onu string-ə yiyə Bu bilərik. arada buna void de diye bilərik. Buyurun. Void qaytaracaq. Heç vabşi number qaytarmayacaq. Bu arada getInfo number qaytara bilməz. Aha, void qaytaracaq. Tutaq ki. Okey. Yəni tipdir də. Fərqi yoxdur. İstənilən bir tipdə data qaytaracağını deyirik. Aydındır. Okey mi? Aydın Adam bilir. klasını düzəltmişəm. Düzdür. Baxın. Mən bu formada adam yəni belə eləyək hətta. Gəlirəm. Public. Name. Neynədir? Nə tipində? String. Düzdür. Sonra public surname. Surname. String. Və bir dənə public. Oy, hara getdi? Public constructor. Constructor özündə n alır. String olur. Və s alır. String olur. Və neyini gəlir bura? This nöqtə number No. doğrusu Neymi? okay. This nöqtə Evet. O beraber de yazılır mı? Yoksa iki nokta yazılır mı? səhv yazdım düzəldəcəm indi JSON-dan Örneği. alıb bərabərdir S buradan da bərabər bir S səliqə saldım hələ de error verir nə deyir? Getinfo adlı deyir bir dənə. Nə olmalıdır? Metodu mütləq olmalıdır. Metodu Çünki adam adlı interfeys sənə bunu məcbur eləyir. Əgər bu çağır. interfeysin sınavını yazmasaq, bu arada heç ehtiyac belə eləyək. İnterfeys onda anlamı qalmır. Onda yeni xəfə verəcək. Yox, Adamdan aldım görə. ehtiyacı yoxdur. Bu formada. Neynədir? Dəqiqə. Bu dəfə başqa error deyir ha bu arada. İşçi. Aha, class deyil. İşçini harda çağırmışıq çevir. İşçinin bir sadəsi çağırmışıq. Bu təzə asılıb mənim hardı çalmadı. Heç yerdim. Aa, open içinde işçi təyin etmişik. Bu option sistemi olarak. Onlar bir-birinə əlaqəlidir Ha, ki. tabii ki de sistem olarak görür option'ı. Bu TypeScript bunu option sistem. Birinci gəlin bunu düzəldək. Səbirli olun bir dənə. Bunların əlaqəsini kəsmək üçün neyləmək lazımdır mənim? Bir yox, bana TypeScript bu cür işləyir. TypeScript ümumi sistem olaraq işləyir. Əlaqəsini kəsməyin heç bir mənası yoxdur. Çünki eyni adlı klası siz iki dəfə təyin eləyibsiz. Onda qarışacaq bu siyazitdir, belə deyim. Proqramlar Bizim indi mən bu özümüzə işçini mi gəlir. götürüm, yoxsa bu işçini mi götürüm? Əlaqəsini kəsmək üçün namespace-lər yaradacaq gələcəkdə ki, məsələn, bu namespace-in içindəki işçi, bu namespace-in içindəki işçi. Aydındır? Və yaxud Anladım mənim bu o amma belə olanda indi biz işçi demeyək buna. Gəlin deyə həkim. Yüzey. Ha, user. Ən yaxşısı user. Okey. User. İndi interfeysi yaradaq burada. İnterfeysimizi necə yaradırdıq? Interfeys. Interface. Aha. Ne dedik? Adam. Okey. Adam. Və nə deyirdim? Deyirdim ki, bir dənə Get info. getInfo adlı bir metod olacaq və bu metod funksiya olacaq və bu mənə void tipli data qaytaracaq. Heç bir problemsiz işləyir, düzdür. İndi gəlin bura implement eləyirəm nəyi? Adamı. Avtomatik olaraq error. Niyə? Deyir ki, sən onun getInfosunu təyin etməyibsən. Gəlirəm bura. Nə yazıram? Public. Nə? Get info. Get info yazan kimi özü gətirir bu arada. Get info çünki yuxarıdan götürür axı. Get info. Okay. Mən get info 2 nöqtə yazırdı, yoxsa 2 nöqtə olmalı deyil orada. İki nöqtə olmalıdır. O tipin təyin elədim de. Ha. Kursiya tipindədir yaxud dedim. Get info. Ve public'in de koyaq. Koymasaq da public götürür bu arada ama koyaq her ihtimala. Belə niyə? Nə yazıram? Log. Baxın, problem düzəldi. Düzdür. Görürsünüz. Ne nereyi? Ne? Ne? This nokta. Ne? Ve indisi. Sonra.
Söyleyeyim. Okey. İndi nə edirik? Gəlin bundan bir dənə elementörə də. Baxın görürsüz, qaydalar mən bura qaydalar qoyaraq təyin edirəm. İndi mən bura gəlin belə eləyə. Bunu public yox, private eləyə. Private elədi. Avtomatik olaraq error. Niyə? Çünki deyir ki, sən public tipində bir get info istəyirsən, amma private-ın təyin elədi. Əgər mən bunu istəyirəmsə, bura bir dənə private yazıram. Private metod. Ben de belirlemeliyim artık. Private metod. Yok bir de gel. Neymiş silip Başka yaz, metod geçirip kimdi? yazma. Sintaksını unuttum ben. Ha, neyim yazmış ama bura? Get info. Ne yazdım? Bir dakika bunu aktar. Merhaba. Bu fonksiyonu ben bilmirdim yanında iki nokta sonra Ya bu atıldıysa. tipi, Öbürüm bir bu tip boşuna. demek işte bakın. Bu tip olarak diyelim ki funksiyon olacak, metod olacak. Aydın mı? Bu Ha. həmişə dəyişəndən sonra nə yazılır? Tip yazılmır. Bu da onun kimidir. Aydın mı? Haydi. Aa, bu arada private yazabilməliyəm buna. Səhvin deyəcəm bu arada. Bu çöre çıxır axı, hem benim ona Bəli, göre. belə gedəcək ona görə. Private metod TypeScript. Dəqiqə. Define private. Interface names string bu heç private bu heç bu property de prosto property'leri başa düştüm metodlar İkinci de yukarıda var ki benim. Biraz yok yukarıda. property daha hani bunu değilsiniz yok bu public Git neyim? bunu demişsiniz bu public'ti metodlarda çok büyük ihtimal onu eleyebilmeyiz private metod təyin etməyi interface'te tam hatırlamıram. Onu mən araşdırıb növbət dərsə deyərəm olar mı? Çünki Aha. hal-hazırda yadıma düşmədi o necə olurdu. Amma məncə private metod təyin edə bilməməliydi orada. Hatırlamıram. Bir Mənim bəlkə bu konsolu silsə bəlkə işləyər. Çünki konsol çölə çıxardır axı. Yox, Məsələn konsol başqa içərisində əməliyyat olsa bəlkə onluq işlədərsin. deyim. Bu verilən error bunun tipinin public olduğunu göstərir. Aydın mı? Baxın bu public. Public tipində. Yəni belə deyim də heç nə verilməyəndə əslində o public tipində olur. Bu arada mən ona belə deyim də burada məncə biz buna görünürlük verə bilmirdik. Yəni interface-də public private verə bilmirdik metodlara. Amma tam Bu xatırlamıram. W School'da olmaz yani bu fayda. Doğru. Burada da inanmıram olmayacaq. Onu bir də araşdırarım mən. Bu spesifik aldı. Spesifik aldı. Gəlin belə eləyək. Bunu mən növbəti dərsi araşdırıb deyərəm. Olar mı? Çünki Olar mı? indi xatırlamıram ki bu necə eləyirdi. Harada qaldı? Deməli ney nədir? Ha, bəlli bir qayda qoyduq ki, nə olursa olsun bunun bu elementi olmalıdır. Məsəl üçün mən gələrəm bura, bunun içərisinə. Bir dənə də deyirəm ki, bunun nə olmalıdır? Name yox, age olmalıdır və string tipində olmalıdır. Nə oldu? Bir dəqiqə, bunu birinci komment alaq. Heç bir Oldu. problem işləyir, düzdür. Görsün, age olub string tipində age adlı bir dəyişən olmalıdır dedimsə, Bura vermemiş ya ona göre yani. bəli, təyin etmədiyimizə görə nə deyir? Deyir ki, sən bunun age adlı bir property-sində verməliydin də. Aydın mı? O nə deyir? Gəlir bura nə yazır? Public age və nə string. Sonra keçirik bu hissiyə. This nöqtə age bərabərdir A-ya. Buradan da belirli A iki nöqtə string. Okey. Bu formada. İndi burada yenə də optional parametre diyarı, read-only diyarı o yenə də bizim özümüzə qalıb. Aydındır? Okey.
Aydın ben. Bunu private eliye. İnterfeysin içinde private teyin etme olmayacak. Olmayacak çok büyük. İnterfeysini encapsulation interface'in içine salabilir. Interface çünkü belli bir kayda değil. Değil ki bu property olmalıdır. Onun necə olub olmamasını, public private olmasını biz interface'de eləyə bilmirik. Tipini veririk, encapsulation'ı klasa təyin eləyə bilirik. Amma bir də araşdırıb bunu deyəcəm. Əmin deyiləm buradan çünki xatırlamıram. İndi də başımda biraz şey oldu, qarışdı. Tamam. Abstraktlarla da karıştırabilirim bunu bu arada. Yani abstraction'da bunu interface'in bir doxşarı var. Abstraction dolar da göstereceği orada necə eləyirik. Evet, demeli tak bu formada public olarak təyin elədi və neynədi? Dedi ki bunun indi bir şey yoxlayayım. Private olarak təyin elədi ki adına bakır. Daha doğrusu yox. Değil. Buradaydı. Private. Göre, ha. Doğru da adına bakalım. Tamam, bunu araştıralım mütləq. Ki public, private'ı necə demək olar? Baxın, public etməyə məcbur eləyir məni ki, deyir onu Yəni ki, bunun əsas strukturunda deyirsiniz, siz public. onları yerləşdirə bilərəm mi yoxsa? Bəli, doğrudur. Tamam. Mən bu indi siz deyən encapsulation tam olaraq nə oldu? Yəni bunu Encapsulation normal dəyişənləri yazırdıq da, bu nə yəni adı niyə görə belə qoyulmadı? encapsulationları aslında OAP'in 5 biri. İndi burada təkcə encapsulation indi bir biz varisliyi planda keçməliyik. Sonra polimorfizm falan məsələlər var da bunları keçəndə şey, belə deyim də OAP'i tam bitirməliyik. Bunu daha geniş izah eləyə bilərik amma encapsulation nədir? Dəyişənlərin belə deyim də bunun içərisində propertilərin və yaxud da metodların əl çatanlığını təyin etmək üçün və yaxud da onların qiymətlərini nəzarət etmək üçün tətbiq olunan prinsipin adıdır. Aydın mı? OAP'in Başa 4 düşdüm prinsipini. mən. Necə? Anladım mənim Okay. təxminən nə Yəni demişdim. görünmə oblası deyir ki, bu burada görünsün və yaxud da görünməsin və s. Bunu təyin edən belə deyim də mexanizmə encapsulation deyirik biz. Aydın mı? Aydındır mənim. Belə. İndi bunu bir yerde Bu çıxardaq görüm burada nə olacaq indi. ha, Bunu nəyi çıxardaq. çıxardırdı? Ha, buradan Bakın. deməli bir dənə Hansıdan ne dəyişən. yazılır? Ne burada kimi götürək? Tez tez sürətli formadakı işçini dəyişəliyim yoxdur. Keçirəm bura. Nə qoyuruq bura? User Ali tak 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 və buradan age-i nə daxil etmişik? String. Ha, Aslında age string. name olmalıdır bu arada. Number Number. olmalıdır. Bu Və burada da number olmalıdır. Burada da number olmalıdır. Okey. Və indi ne inirik? Burada da onda üçüncü parametre ne olmalıdır? 18 tutaq ki. İndi keçirik. Yox. iyi de problem çıxarır. İyi de. Yazın. Aslında belədir. İ-də problem ya. İ heç oranı görür diye. Deməli ne dedi? U. User. Tamam. İndi ne inirik? U nokta ne? Get info'nu çağırırıq. Ve hal-hazırda işte name ve sir deyim. Eyni şeyi buraya getirip təyin etsə. Age. Yaşı niyə çıxan? Yaşı vermemişti yaxına göre. İndi çıxarım. Bu formada. Biz ne nədi? Interface vasitəsilə gəldik. Klasımıza belli bir propertilerin olmalı olduğunu dedik. Dedik sen bir tane yaş adlı propertin olacak, bir tane get info adlı metodun olacak ki veya da indi mesela başka bir şey de diyebiliriz ki tutaq ki set info adında da bir metodun olacak. Aydındır. Aydındır Belə. Burada saxlayaq. Növbəti səfər keçəcək deməli nəyi? Bunun belə deyim də extend edilməsini və OAP-in varisliyi prinsipini, hansına inheritance-i. Bu dört prinsipi mən. Bu da yavaş Nəriman Kərimov yazıb desən hə mənim. Nəriman Kərimov. Hə, Nəriman Kərimov. Çox yaxşı da məqalədir. Belə deyim, məqaləni də oxumağı tövsiyə edirəm sizə. Belə. Tamam. Suallar? Yaxşı mənim, çox sağ olun. Sualım yoxdu, başa Evet, düşdüm. siz sağ olun. Hələlik. Hələlik.